bugün yüksek vəzifeli memurlar, oligarxlar, deməli, onların bağlarında bildiğiniz kimi villaları var, 3-4 mertəbəli, onların bağlarında basenleri var. İndi hava soyuyanda o elektrik enerjisindən istifadə edilib qızdırılır. Vəzifəli şəxslər oliqaxlar kommunal xidmətlərin ödənişlərindən yayınırlar. Bu sözləri Milli Şuranın üzvü, kənd təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmli Kanal 13-ə müsahibəsi zamanı deyib. Ekspert gün ərzində tonlarla suyu, böyük villalarda, böyük enerji sərfiyyatını və bütün bunların küllü miqdarda ödənişlərindən yayınma hallarının az qala hakimiyyətdə təmsil olunan hər kəsə aid edilə biləcəyini deyib. Baseyində istifadə etdikləri su, orada bilirsiniz neçə tonlardır. Özü də qızdırırlar, ondan çimirlər, istifadə edirlər, bıraxırlar həmin suyu, yenidən doldururlar bir gündə bir neçə dəfə və deməli yenə qızdırırlar. Deməli nə suyun pulunu ödəyirlər Azərbaycan sayğaca uyğun olaraq. Nə elektrik enerjisinin pulunu ödəyirlər sayğaca uyğun olaraq. Nə qazın pulunu ödəyirlər sayğaca uyğun olaraq. Və onlar 3 aydan bir dəfə, deməli rübdə bir dəfə gəlib rüşvət alıb o həmin deyək ki, o xidmət göstərən səhmdar cəmiyyətlərinin nümayəndələri gəlib rüşvətini alıb gedirlər az həcmdə. Təsəvvür edin, onların işlətdiyi mən əminəm ki, mən onların bir-bir gərək o deputatların bu dəqiqə adını, siyahasını götürəm, adını çəkəm. Mən gərək prezident aparatında işləyən, deməli, o bütün məmurların siyahasını götürəm, adını çəkəm. Nazirlər kabinetində yüksək vəzifədə işləyənlərin, nazirlərin, onlar ümumiyyətlə, onların vəzində indi gəlin deyək, bu kim ödüyür? Bax, heç olmasa, deməli, bunlar 10%-dir, əhalinin 10%-dir. O, deməli, harınlamış məmurlar, hansı ki, deməli, şıq pulu vermir, qaz pulu vermir, su pulu vermir. Bunlar 10% qədər və bunlar istifadə etdikləri deməli işıq, qaz, su ümumi deməli o istifadənin tam əminəm ki 60-70% qədər.